Külli miqdarda pul verib təzə avtomobil aldı. Üstündən bir il keçməmiş cəmi 14 min kilometr yol qət edən maşın çürüməyə başlayıb. Sürücü iddia edir ki, avtomobilin mühərrik hissəsi, qapıların içi və yük yerində demək olar ki, çürümə halları gündən günə çoxalır. Hadisə Binəqədi sakini Davud Hüseynovun başına gəlib. Zərər çəkmişin sözlərinə görə 2013-cü ildə Babək prospektində avtosalonlardan birindən zəmanətlə Çin istehsalı olan cip markalı avtomobil alıb. O 18.500 manat almışam, nağdı pulla ödəmişəm. Bir il ondan sonra 2014-cü il 11-ci ayında tarixi olanla aparmışam servizə. Demişəm, qardaş, maşınınızın problemi, maşın çürüyüb gedir. Mən vədlər verirlər, qoy maşını bura, gəl maşını düzəldəcək, nə lazımdır kömək eləcək. Zərər çəkmiş deyir ki, avtomobilə 3 il yaxud da 100 min kilometr zəmanətdə verilib. Halbuki sürücü avtomobillə 1 il ərzində cəmi 14 min kilometr məsafə qət edib. Bununla əlaqədar olaraq sürücü avtosalona dəfələrlə müraciət etdikdən sonra onu Babək prospektində yerləşən digər bir servisə yönləndiriblər. Servisdə sürücüyə bildiriblər ki, ilk dəfədir belə bir vəziyyətlə qarşılaşırlar. Həmin avtosalon sürücüyə kömək məqsədi ilə avtomobilin bir neçə detalını servisdə dəyişdirib. Amma buna baxmayaraq digər hissələrdə də sürmə prosesi davam edir. Nağdı pul vermişəm mən sizə. Yəni, pulsuz almamışam, uğramamışam sizə. Yəni, maşınınızı götürün, bana dəymiş, ziyan ödün, ayrı maşın verin. Fərqi yoxdur. Mən buna maddir apar yandır, sən nə iş görürsən, sağ vermişəm, gəl birini də al. Bəs belə olduqda vətəndaşa dəymiş ziyanı kim ödəməlidir? Hüquqşünas Xəyal Bəşirov deyir ki, əgər tərəflər arasında alqı-satqı müqaviləsi varsa, həmin şəxs ona dəymiş 18.500 manat ziyanı məhkəməyə müraciət etməklə əldə edə bilər. Həm ona dəymiş maddi ziyan ödənilməsini tələb edə bilər, eyni zamanda ona vurulmuş mənəvi ziyan var ki, hansı ki nəqliyyat vasitəsinin alınması özünün müəyyən planları ilə bağlı almışdır və o planları satıcının ucubatından həyata keçirə bilməmişdir. Bu halda qeyd olunmuş məsələ ilə bağlı qanunvericiliyə nəzərdə tutulmuş mənəvi ziyanı da qoya bilər ki, məhkəmə müstəvisində bu məsələ öz həllini tapacaqdır. Zərər çəkmiş Davud Hüseynov deyir ki, məsələ ilə bağlı Xətai rayon məhkəməsinə yaxın günlərdə müraciət edəcək.